Bu arada Respublikanın daxili işlər orqanları tərəfindən ötən bir gün ərzində 44 cinayət faktı qeyd alınıb ki, onların da 17-si isti izlərlə açılıb. Cinayət məcəlləsinin müxtəlif maddələri ilə axtarılan bir nəfər tutularaq istintaq orqanlarına təhvil verilib. Respublikanın avtomobil yollarında baş vermiş 7 yol nəqliyyat hadisəsi nəticəsində isə 4 nəfər dünyasını dəyişib, daha 11 nəfər xəsarət alıb. Bugün günorta saatlarında Bakının Nəsimi rayonunda baş vermiş yol qəzasında isə 3 avtomobil toquşub. Paytaxtın Nəsimi rayonunda sürücünün avtomaşına nəzarəti itirməsi sonda zəncirvari qəzaya səbəb olub. Yusuf Vəzir Çəmən Zəminli küçəsi ilə Azadlıq prospektinin kəsişməsində qeydə alınan hadisə zamanı Mercedes markalı minik avtomobilinin sürücüsü Azadlıq prospektinə dönmə əməliyyatını yerinə yetirərkən sükana nəzarəti itirib. Nəticədə Mercedes yol kənarında dayanan Mitsubishi və Chevrolet markalı minik maşınlarına çırpılıb. Dayanmışdım heç nə, yolun qırağında park eləmişdim. Bir də gördüm ki, yəni arxadan səs gəldi. Ses geldi, böyle ani bir anda bir de gördüm ki bir maşın dəydi. Maddi ziyanın böyük olduğu qəzanın tək təsəllisi hadisənin xəsarətsiz ötüşməsidir. Əraziyə cəlb olunan yol patrol xidməti əməkdaşları qəzanın səbəblərini araşdırıb. Hadisəyə səbəb kimi ilkin olaraq yüksək sürət göstərilsə də, tam dəqiq səbəblərə təyin ediləcək ekspertizanın verəcəyi rəy aydınlıq gətirəcək.